Qadız Misir Afrikanın şimal-şərqində yerləşirdi. Ümumiyyətlə materiklərlə anlaşına baxacağıq. Birinci hansı materiklər bizim lazımımız olacaq? Hansı materiklərdə bizim öyrəndiyimiz dövlətlər hansı materiklərdə yerləşir? Bundan qısaca baxacağıq biz. Ümumiyyətlə materik və qitə məsələlərinə gələk. Materik adətən coğrafi anlayışdır. Yəni coğrafi bölgüyə əsasən ə materiklər bölünür. Qitə isə tarixi anlayışdır. Yəni insanların tarixi, məskunlaşması, insanların tarixən millətə çevrilməsi, müəyyən topluma çevrilməsi. Bu qitələrin meydana çıxadı. Məsələn, Avropa insanı deyirlər, Asiya insanı deyirlər və s. Yəni bunlara çox gəlmək fikrim yoxdur. İndi bunlara bir e, baxacağıq biz ümumə. Peç xəritəsindən biz e, ümumidən baxsaq, Afrika materiki gördüyümüz bu materikdir. Xəritədə hər zaman yuxarı tərəf şimala bildirir aşağı tərəf cənub, sağımız şərq, solumuz qərbdir. Yuxarı tərəfimiz hər zaman şimaldır. Aşağı tərəfimiz cənubdur. Sağ tərəf şərqdir, sol tərəf isə qərb. Şimal şaqdayəndəsə şimala, şərqi arasındakı ərazilər nəzərə tutulur. Bu gördüyümüz ərazi Misirin yerləşdiyi ərazidir. Yəni Misir yerləşəndə nəzəri formada deyirlər ki, Afrika'nın şimal-şərqi praktikada tətbiq etdiyimiz zaman bu formula tətbiq edilir. Biz isə biraz daha yaxından incəliyəcəyik Misirdə ə, nələr var. Biz xəritəni yaxınlaşdırdığımız zaman bir xətt görürük. Həmin xəttə baxaq. Fikir verin, burada müəyyən bir xətlər görünür. Bu Nil çayıdır. Dünyanın ən uzun çayı olan Nil çayıdır. Və töküldüyü dəniz də yuxarıda gördüyümüz Aralıq dənizidir. Bu Nil çayı, yəni xəritədən baxış bucağımızla baxsaq, sanki aşağıdan yuxarıya doğru axan bir çaydır. Və töküldüyü yer Aralıq dənizidir. Nil çayı Misirin bizə uzaqlığına baxsaq, bizdən nə qədər uzaqlıqdadır məsələsinə baxsaq, bəli, çox da uzaq sayılmaz əslində. Azərbaycan bura, Misir bura. Misirin sağ Misiri xəritədə tapan zaman bizim bir neçə mayaqımız olmalıdı ki, konkret o nöqtələri yadda saxlamaq üçün. Bu harda yerləşdiyini bilək Misir. İlk öncə Misirdə ən əsasiyyət da saxlamalı olduğumuz Qırmızı dənizdir. Qırmızı dənizində ən çox 2 çıxıntısı var burada gördüyümüz. Bu 2 çıxıntıda sanki xəritəyə baxan zaman adama Cərgəl deyir və bu çıxıntıların, yəni Qırmızı dənizin qərb hissəsində yerləşən ölkə Misirdir. Bu Qırmızı dənizlə bağlı məsələn bir çox əfsanələr də var, bir çox dini mətnlər də var. Məsələn, Yəhudilərdə tövratdan musanın dənizi yarması məsələsi var ki, dənizi əsası ilə yarır, sular aralanır, yahudular oradan keçirlər. Məs həmin bəhs etdikləriniz bu dənizdə. Qırmızı dənizdir. Belə misir dolub hadisə. Misirin vaxtında olur. Bəli, onlar Fironun əlindən qaçırdılar Coya, həmin o yahudular Firon zülmündən qaçırdılar Coya və həmin o ə, qırmızı dildə həniz yarılır. Musa öz əsasında əfsanəyə görə və oradan yəhudilər keçirlər. Yəhudilər keçən kimi həmin dəniz birləşir və Firon və Fironun əsərləri suda qərq olurlar. Yəhudilərin belə bir inancı mövcuddur. Belə Misirin harda yerləşdiyi, necə bir ölkə olması haqqında qısaca məlumatı əldə etdik. İndi keçək həmin ölkədə siyasi proseslərə keçək və ə, qonşularla münasibətlərinə biz baxaq. Misirin ə, belə demdə Zənginlik cəhətdən baxsaq, Misir torpağının özünnə əslində bir şey yoxdur. Yəni biz Misir deyəndə bizim yadımıza düşür piramidalar, qızıl-qızıl, nə bilim, qiymətli tikinti materialları və s. Amma belə baxsa, Misirin özündə bunlar yoxdur. Misir təbii zənginlik cəhətdən qıtlıq idi orada. Xəritəyə baxdığımız zaman görürük ki, orada nə meşəlik gözə çarpar, nə də bir şey adır, bir ə, səhralıq bir yer görünür. Page xəritəsinə baxdığımızdan, yəni bir Ərəb ölkəsindən, Ərəbistan yarımadasındakı səhralıqdan heç bir fərqi yoxdur əslində. Bəsmisir bu qədər zəngin idir, nə idi? Misir niyə bu qədər ə, həmin dövrdə öz-sözün demiş bir dövlət oldu və indi də Misir deyəndə, yəni bütün tarixə maral olan şirxılar, Yəni onun mədəniyyətində araşdıran şəxslər təəccüb içində qalırlar. Bunlar nəyin hesabına baş verir? Misrin insanlarla orada məskunlaşmasının bir nömrəli səbəbi Nil çayıdır. Çünki müasir dövr olmasına baxmayaraq, misal üçün deyirəm, hər birimiz gedib hardansa ev aldığımız zaman, məskunlaşdığımız zaman bizim soruşduğumuz ilk sual nədir? Oranın suyu varmı? Niyə insanlar burada yoxda, bu hissələrdə yoxda, burada məskunlaşırlar? Nil çayına görə. Su həyat mənbəyidir. Yəni bu su boş yerə deyilmir. Azərbaycan tarixindən bildiyimiz kimi insanlar neolit dövründən başlayaraq ə, çay kenarlarında məskunlaşırlar və oturaq həyata keçirlər. Yəni köçəri həyatdan artıq vidalaşırlar. Düzəyək çən tuzda düz yenidən başlayacaq maldarlığı ilə bağlıdır. Və hər də məskunlaşırlar çay kənarında. Niyə çay kənarında məskunlaşırlar? Çünki insanın həm ə, öz məişəti, həm öz təsərrüfatı həm su ilə bağlıdır. Və burada da Herodotun yaxşı bir sözü var. Deyir ki, Misir Nilin töhfəsidir. Yəni bu nə demədi? Nil olmasaydı Misir də olmayacaqdı. Nil çayı əgər burdan yox da burdan axsaydı, Misir dövlətini biz burda öyrənməmiş ol olacağdı misal üçün. Bu belə. Misir nəyə bir inşa nöqtəsə çatdıqdan sonra qonşu ölkələr üzərində hökmranlıq qururlar. Bunlar hansılardır? Suriya, Filikiya, Fələstin, Efiopiya. Bu dövlətlər ə, uzun müddət Misir hakimiyyəti altında oldular və bu dövlətlərdən Misirə ancaq qiymətli materiallar daşınırdı. Birindən qedim Nubiya Hardan necə gəlirdi? Baxaq indi ona. Suriya və Fələstindən Mis aparılardı Misirə. Bunu izah yadda saxlaya bilərik. Suriyanda tərkibində S hərfi var, Fələstinin də adında S hərfi var və Mis, Misdə də S hərfi var. Yəni qarışdırsa o Finiqiya, Nubiya, Efiopiya variantlarda verilərsə, Hesprinin digərlərinin tərkibində S hərfi yoxdur. Deməli, tərkibində S hərfi olan ölkələrdən Misirə mis aparılırdı. Fenikiya və Efiopiyadan, Efiopiyanın bir ikinci bir adı Həbəşstand da olub, Fenikiya və Efiopiyadan isə Misirə tikinti materialı, tikinti ağacı aparılırdı. Nubiyadan isə Misirə ən qiymətli materiallardan biri olan qızıl aparılırdı. Tarixdə misirli qızılı çox olan ölkə kimi tanıyırlar. Bu biraz yanlış fikri formalaşdırır ki, Misirin qızılı çoxdur. Misirin düzdür, əldə etdiyi qızıl çox idi, amma Misirin öz ölkəsində qızıl yataqları olsun, e, necə deyim, öz ölkəsi qızıl əldədə bilmirdi. Yəni bayaq dərsin əvvəlində vurduğum kimi, orada Misir yeraltı qazıntılar cəhətdən, yeraltı sərvətlər cəhətdən heç də zəngin deyildi. Və digər bu saydığım ölkələr hesabına Misir zənginləşdi. Bu çernavarsa hamısını daşındı Misirə. Misirdə gördüyümüz hər bir tikili, hər bir tapılan qırqızıllar hamısı bu ölkələrin məhsullarıdır. Bu peç xəritəsində mən bunu göstərdim. İndi ə, həmin dövrün öz xəritəsi üzərindən göstərək onu və ə, qonşu dövlətlərinə müqayisə edəyək artıq. Misirin ərazisi ə, maksimum formada bu kimi ə, bu rəngdə göstərdiyim ərazilərə qədər gedib çıxıb. Misir qonşu olub kimlərlə? Ramzesin vaxtında Hitlərindən qonşu olublar. Asurlardan qonşu olublar. Aşağı tərəflərdə, yəni Afrika tərəfdə Misirin ciddi bir ə, belə desək rəqibi olmayıb Afrika tərəflərdə. Misirin rəqibi olubsa ancaq Ön Asiyada olub. Ön Asiya qavramını da indi göstərmək istəyirəm sizə. Ön Asiya nədir? Bir fərqi də rəngdə göstərəcəm Ön Asiya və onun sərhədləri. Ənəssə. Ərəbistan yarımadası. İndiki Türkiyə yarısı, yəni Anadolu yarımadası. Azərbaycanın yarısı. İranın bir hissəsi. Bu gördüyümüz hissə Ön Asiyadır. Yəni Asiyanın başlanğıcıdır. Asiyada müxtəlif suqaframlar var. Mərkəz Asiya, Cənub Asiya, Cənub-Şərq Asiya, Ön Asiya, Kiçik Asiya. Bunlar nədir? Bu Asiya ümumiyyətlə coğrafi anlayışları təyin edən Yunan və Roma müəllifləridir. Fikirlərim, bunlar niyə ön Asiya deyiblər bura? Bunlar Kimə yaxındı ki, görəsə? Və yaxın şərq qavramı deyirlər. Bunlar Kimə yaxındı? Yunan-Roma müəlliflərinə. Yunan-Roma müəllifləri Çini niyə, Yaponiyanı niyə uzaq şərq adlandırıblar? Kimə uzaqdı? Çünki Yunan və Romalılara uzaqdı. Yaponiyanın yanında məsələn Koreya var. Koreya da müəyyən elmi ədəbiyyatda da Yaponiyə haqqında bəs edən zaman deyir ki, uzaqdır. Amma durub baxsaq, Yaponya Yaponiyə ilə Koreyanın arası çox da uzaq deyil. Yəni bir-birini dəniz sərhədə olan dövlətlər də onlar. Bu qavram təyinidən Yunan və Roma mədəfələrdir və bunlar da bu cür coğrafi terminlərlə təyin ediblər ki, istərsə mə bu dövlətləri müəyyən kateqoriya şəklində göstərmək mümkün olsun. Misirin yaranışı məsələsinə baxsaq, indi orda hadisələr necə baş verəcək onu müəyyənləşdirəy indi biz. Misir ilk əvvəllər xəyali olaraq onu vizual olaraq göstərmək istəyirəm. Yəni kiçik-kiçik nomlardan ibarət idi. Təxminən Misir ərazisində 40-a yaxın nomun mövcud olması haqqında məlumatlar var. Yəni belə fikirləşək, əgər Azərbaycan məsələn nomlardan ibarət olsa, belə bir şey fikirləşək ki, məsələn, hər rayon bir nomdur artıq. Hər rayonun özünün e, müdafiə qalası var, hər rayonun özün hökmdarı var misal üçün, yəni bu müasir dövrə müqayisə etsə. Qadim dövrdə, əlmizdə olan yaramamışdan əvvəl, hər bir müəyyən məscidən öz məscidini qala divarı ilə əhatə edib, özünə rəhbər seçib, özünün dini var, özünün xarici dili var. Və bunlar hamısı Misir ərazisində yerləşirdilər. Bu nomlar arasında heç vaxt dinc münasibətlər olmayıb. Yəni fürsət tapdıqca biri digərini işğal etməyə çalışıb. Niyə? Çünki hələ dövlətçilik anlaşışı yoxdur. Bu ə, nomlara nəzarət edə biləcək bir struktur yoxdur. Vaxt keçir, bu nomlar artıq birləşməyə başlayırlar. Yəni bu elə bilərsiz, dinc formada birləşirlər, həqiqətən aralarında məsələn bir güzlü nom çıxıb biri digərini işğal edir. Bu şəkildə nomlar birləşir. Aşağı tərəfdəki nomlar bir-birləşirlər, yuxarı tərəfdəki nomlar ayrıca birləşirlər. Və ölkədə iki patşahlıq meydana gəlir artıq. Aşağı Misir, Yuxarı Misir. Aşağı Misir deyən zaman biz xəritəyə baxdığımız zaman ilk olaraq deyirik ki, Aşağı Misir aşağı tərəfdə. Amma xeyr, bu hissə belə deyil. Biz özümüzü hər hansı bir məkanda ə, xəyal edib həmin məkanda çay axdığını düşünək. Oradan çay hansı istiqamətdən gəlib, hansı istiqamətə axırsa? Çayın gəldiyi istiqamət bizim üçün yuxarı olur. Çayın töküldüyü istiqamət bizim üçün olur aşağı artıq. Biz dərsin əvvəlində də qeyd etdik ki, Misirdəki Nil çayı Aralıq dənizinə tökülür. Yəni çayın töküldüyü yer buradır. Ona görə də misirlər çayın töküldüyü yeri Aşağı Misir adlandırıblar. Cənubi Misir isə Yuxarı Misir idi. 4-cü əsrin 2-ci yarısında Aşağı Misir və Yuxarı Misir patrixalıqları yarandı. Əvvəl bunların arasında nə var idi? Nomlar var idi. Sonradan artıq bu Aşağı Misir və Yuxarı Misir arasında da həssə dilici münasibətlər olmadı. Bular Bütün Misirə sahib olmaq uğrunda mübarizə aparırdılar. Məsələn, biz öz tariximizə baxsaq, xanlıqlar dövrünə baxsaq, misal üçün, xanlıqlar arasında dinc münasibətlər yoxdur. Və bu bir xanlıq digər xanlığa hüjüm edir, məqsəli nədir? Bütün Azərbaycanı sahib olmaq. Həmin proses Misirdə də görürük. 4-cü miniliyin sonunda. Daha dəqiq desə, İramızdan əvvəl 3000-ci ildə Yuxarı Misir qələbəç alır. Yuxarı Misir qələbət çünür. Vahid Misir dövləti yaradılar artıq. Yaradıcısı Minada. Mina tərəfindən 3-cü dövrdə Misir dövləti yaradı və paytaxtı olur Menfis şəhəri. Gördüyünüz bu şəhərdir. Misir tarixi 3 dövrə bölünür. Bunlar Qədim şahlıq, Orta şahlıq, Yeni şahlıqdır. Başqa bir hissədə mən ə, onları qeyd etdim. Qədim şahlıq. Qədim şahlıq və orta şahlıq dövründə biz nəyi bilməliyik? Bir onu bilməliyik ki, qədim və orta şahlıq dövründə Misrin ixtırançılığı yox səviyyəsindədir. Misir ancaq qapana bəzənə öz ancaq mədəniyyətlə məşğuldur, təsərrüfatlə məşğuldur öz ölkəsini inkişaf ettirir. Qədim dörd dövlətlərdə bir çox ölkələrdə bu tendensiya yaşanacaq. Yunanıstanda məsələn keçəndə görəcəyik ki, Yunanıstanda Yunan-İran müharibələrinə qədər aktiv hərbi əməliyyatlar getmədiyinə görə. Yunan mədəniyyətindən nailət əldə etdisə, həmin müharibəyə qədər əldə etdi. Və müharibə oldusa artıq istərsəməs, insanların fikri ancaq yönəlir müharibəyə. Yəni orada təsərrüfat və mədəniyyət istərsiniz biraz durğunluq olur. Çünki niyə? Ölkənin diqqəti başqa bir yerə yönəlib. Qədim və orta şahlıqda Misirdə müharibələr olmadığına görə, xarici hücumə və özü də xarici hücum etmədiyinə görə təsərrüfat və mədəniyyətin inkişafı ilə səciyəbədir. Yeni şahlıqda isə tam əksinə. Yeni şahlıq düzdür, yeni şahlıq fironları çalışıblar ki, ölkədə mədəniyyəti ə incə sənəti inşaf etdirsinlər və ə, qismən də nail olublar buna, amma Yeni Şahlıq dövrü hərbi əməliyyatlarla səciyyəyə girdi. Çünki Yeni Şahlıq dövründə Misir işğallara keçirdi və ətraf əraziləri yavaş-yavaş özünə birləşdirməyə başlayır. Misir təsərrüfatından bir şey çəkmədim, ondan sonra keçəcəm Yeni Şahlıq fironlarına. Misirdə belədirsə təsərrüfat cəhətdən bir neçə maliyyətlər əldə olunmuşdu. Bir neçə texnikalar əldə olunmuşdu. Shadow, dambar kimi ə, alətlərdən istifadə edirdilər. Damba bir alət deyilsə, da amma bir də, ə, bənd idi. Nilçayın misellər üçün həqiqətən də həyatında çox önəmli bir yeri var idi. Nilçay hətta insanların öz təqvimini belə hesablamasına kömək edirdi. Nilçay ildə bir dəfə daşırdı. Həmin o ə taşkın nəticəsində su çox alırdı vadidə və həmin suyun səviyyəsi qalxdıqca əkin sahəsi qalırdı suyun altında. Təxminən 2-3 ay müddətində. Və həmin o 2-3 ay müddətində suyun tərkibində nə qədər lil təbəqəsi varsa çökürdü həmin sahəyə. Və həmin sular o yerdən çəkildikdən sonra torpaq olurdu artıq yumşaq. Torpağı heç beləlməyə ehtiyac yoxdur. Yə, sadəcə toxumu səpirdilər onu sürüllərini buraxırdılar ora, həmin o dırnaqları artıq həmin toğumu yerə basdırırdı. Amma bəzən bunu nizamlamaq olmazdı. Bəzən bu daşqınların vüsəti geniş olurdu. Əkin sahəsindən aşırdı, yaşayış sahələrin belə su altında qoya bilirdi. İssinlər buna da bir çarə fikirləşdilər ki, damba deyilən bəndlər inşa etdilər. Gil və qamışı bir-birinə qarışdırırdılar, yaşayış məscənnə hardan ki daşqın gələ bilər. Həmin yerdən dambaları inşa edirdilər. Beləcə yaşayış məscədlərini daşqından qormuş olurdular. Dil sayıda bir dəfə daşdığına görə artıq ildə baş verən bir hadisəyə görə asanlıqla bir təqdim hazırlamaq olar. Tutaqım ki, bizim təqdim nəyə əsaslanır? Yerin günəş ətrafında dövrəsinə. Bu ildə bir dəfə reallaşır. Yəni 365 gün ərzində bu gün ərzində ə, belə dəsə Bu yer günəşi bir dəfə dövr edir. Misirdə isə, hələ ki bu anlayışlar bir o qədər geniş yayılmamışdı. Nilin daşmasına görə nizamla bilirdilər. Nil daşdısa artıq bu ilin əvvəlidir. Növbətə il daşanda, Nil daşanda isə artıq ilin sonu, yeni ilin əbdalı hesab olunurdu. Misirdə digər bir alətlərdən biri də shadowf idi. Shadowf bəzən ə, belə desəm tarlada yuxarıda ola bilərdi, su aşağıda ola bilərdi. İndi bu suyu yuxarı ə, çıxartmaq lazımdır ki, əkin sahəsini suvarmaq mümkün olsun. Bunun təbii ki, bir neçə üsulu var idi. Birinci su elementar üsul oydu ki, sən müəyyən bir qablarla qab-qab həmin ə, sahəni suvarırsan, amma burada istərsən insan kifayət qədər fiziki güc, fiziki qüvvə sərf edir. Demə, sizə həmin o şadufun şəklini verəcəm. Həmin ə, şadufda necə istifadə etdiyini özünüz görəcəksiniz. Şadov baxın bu gördüyümüz alətdir. Bəli, bu bir qabdır. Bu qab vasitəsilə məsələn tarlanı bu istiqamətə gətdirsə, burada önəmli olan nədir? İnsanın gücünü minimuma endirməkdir. İnsan tətbiq etdiyi fiziki güc sərf etməsin. Məqsəd budur burada. İnsanın yerinə bu gücü Şadovun arxa tərəfinə bağladığılar daş gətirür. Yəni bu daş təbii ki burada müstərilərin fizika qanunlarını həqiqətən mükəmməl bildikləri ə, müəyyən etmək olar. Bu daş həm endirmə, həm qaldırma işlərini həyata keçirirdi. Sadəcə insanın yüngülcə bir təkan verməyi lazımdı buna. Endirməydə daş özü həyata keçir. insan yalnız bunu müəyyən gücdə aşağı endirə bilərdi. Endidə suyu dolurdu, insan əlin bu buraxanda artıq bu ağırlıq Bunu yuxarı qaldıracağıq və istərsəmiz insan öz parlasını daha asan bir şəkildə suvara biləcək. Bu bildiyimiz shadowdur. İkinci bir məsəllərin həyatına önəmli yer tutan papirus ağacıdır. Papirus ağacı isə əsasən yazıda istifadə olunurdu. Papirusun gövdəsini gördüyümüz kimi incə-incə kəsirdilər və onu adətən filmlərdə biz görürük. Gəlir məsələn şahın yanına, papirusu açır, nəsə oxuyur, təzədən qaytarır onu, yumrulur. Bu papirus ağacından da onu düzəltmək mümkün idi. Misir yazılarını əsasən papirus ağacı üzərində yazırdı. Papirusun önəmi buydu. Misirin idarəetmə strukturu əsasən 4 şəxsdən ibarət idi. Bunlardan birincisi təbii ki, Firondur. İkincisi ən yaxın köməyçi saatdir, hərbi rəis və cahiddir. Bunların demək olar ki, hamısının bir-birinə münasibətləri var, təbəslik münasibətləri var, bunları aydınlaşdırmalıyıq biz. Firon ölkədə qeyri-məhdud. Qeyri-məhdud nədir? Yəni bunun edə bilməyəcəyi bir şey yoxdur. Bunu antonimin desək, məsələn, ə, məhdud ə, ha hakimiyyət, yəni bunun edə biləcəyi nələrsə məhdud olardı. SMTP bel belə bir şey deyirlər ki, ə, sizə bir iş tapşırırlar ki, siz deyirsiniz ki, mənim bu işi edə bilmə imkanlarım məhduddur. Yəni bu işi edə bilmə bilməyə gücünüz çatmır mənasındadır. Amma qeyri-məhdud desə, yəni siz bunu hər halda hər tərəfli edə bil bilərsiz mənasında başa düşülür. Qeyri-məhdudluq budur. Firon apardığı tikintilərə görə, piramida tikintisinə görə, həmin geniş çaplı tikintilərə görə Fironu böyük ev və saray adlandırırdılar. Ordunun ali baş komandanı idi və ordu bütövlüyü də Fironun əlində idi. Yəni müharibə qərarlarıdır, sülh qərarlarını ancaq Firon verə bilərdi. Burada bir ə, ə, məs məsələ var Fironda. Tutaqım ki, məsələn bu çahil ölkədə hər hansı bir məbəd tikdirir, məsəl üçün. Öz cibinin puluyla tikdirir, məsəl üçün. Amma bunu çahil öz adından həyata keçirə bilməz. Misrdə belə bir məsələ var idi. Ölkədə aparılan bütün dini, inşaat, hərbi nə tədbir varsa hamısı Fironun adından həyata keçirilməli idi. Firona yaxın köməkçisi. Səşir. Bəli. Firona yaxın köməkçisi onun sağ qolu hətta deyə bil bilərik ki və adətən öz oğlanlarından təyin etdiyi çat idi. Çatı ölkədə ən ali məmur idi. Məmur sözünün mənası da xalq xidmətçisidir deməkdir. Testdə bəzən çaşdırmadan ötür. Düşünürlər, məsələn, məmurluğu mis Firona da aid edirlər. Amma Firon bir məmur deyil. Yəni məmur sözü xalqın xidmətçisi deməkdir. Firon da təbii ki, xalqın xidmətçisi değildi həmin dövrün şərtlərinə uyğun olaraq. Əksinə, xalq Firona xidmətçisidir. Çünki Fironu Allahın oğlu, yer üzündə Allah olaraq bu ideyanı yayırdılar. Çatinin səlahiyyətində olduğu 4 məsələ var idi. Bunlardan birincisi təsərrüfatdır, məhkəmədir, dəftərxanadır, xəzinədir. Bu 4-ü yadda saxlamaq vacibdir. Təsərrüfat, məhkəmə, dəftərxana və dövlət xəzinəsi. Bunlar 4 sahə çatının əlində idi. Biz bayaq dedik ki, orta bütövlükdə fironun əlindədir. Amma yenə də hərbi rəis var. Çünki biri var, hərbi də belə bir məsələlər var. Birbaşa təhabətcilik bilavasitə tap keçiririk. Məsələn bizdə də indi hal-hazırda Ali Başkommandan kimdir prezident, amma bizim də bir müdafiə nazirimiz var. Həmin müdafiə naziri belə təsvir edək ki, olsun hərbi rəis. Yəni ordunu idarə edən, ordunu ə, haqqında məlumatları Ali Başkommandan məruzə edən, ordu ilə birbaşa işləyən şəxs kim idi? Hərbi rəis idi. Hərbi rəis ümumiyyətlə ordudan danışmışam bir məsələdə qeyd edirəm. Misir ordusu haqqında filmlərdən də ən çox ə, əgər baxmısınızsa həmin Misir haqqında filmlərə. Misirlərdə bir şey, misirlər uzun xəncərlə silahlanmırdılar. Əsasən qısa xəncərlə silahlanırdılar və misirlərdə əsas ən önəmli qoşun növü piyada qoşun növü idi. Piyada qoşun növü idi. Və bir də ə, həmin ə, döyüş zamanı döyüş arabalarından istifadə edə bilmə də var idi misirlərdə. Misir ordusunun ən atıcı qüvvəsi oxçular idi. Sonra Chahin var burda. Chahin əsasən Fironla əlaqəli bir şəxs idi. Dini idarələri başçılığı gedirdi, amma burada bir razlaşma var idi. Firon Chahinə deyir ki, Chahin mən sənə, yəni kifayət qədər sənə imtiyaz verirəm. Onun qarşılığında sən mənim müqəddəs olduğumu, sən mənim yer üzünün Allahı olduğumu ə, və ya günəş oğlunun Allahı olduğu, günəş Allahının oğlu olduğumu fikrini yayırsansan. Chahin də təbii ki, bu ə fikirlə razıd, çünki kifayət qədər imtiyaz əldə edir. Bu ən əsası onlar çahinlər necə desəm, toxunulmaz olurlar və bu fikri təkcə Misirdə yox, Misirdən kənarda da yayılır. Təsəvvür edin ki, Misir Fələstinə hücum etməyə hazırlaşır. Və əvvəllər ə, hücumdan əvvəl, məsələn, üstündən bir ləvəhə. Çahinlər gəldilər həmin Fələstinə. Orada başladılar yaymağa, çay isəmad. Misirdə bir hökmdar var. Yer üzünün Allahıdır. Ay cəmaat, Misrdə bir hökmdarlar var. Günəş Allah Allahının oğludur. Və bu fikri yayır. İnsan artıq inanandan sonra sabahsın həmin Firon Misr fələstinə hücum edəndə cəmad elə bilər ki, mənə günəş Allahının oğlu hücum eləyir. Mənə yer üzünün Allahı hücum eləyib artıq. Dəstərsəsiz müqavimət göstərməyin mənasız olduğunu həmin yer üzünün Allahına qarşı vuruşduqlarını zənn edirlər. Bu Misir işqalçılığıdır. Misir həmin ərazidə tutması biraz da asanlaşdırır. Misirdə sosial təbəqələrə baxsaq, Misirdə ə, cəh 3 sosial təbəqə verirlər, cəh 4 sosial təbəqə verirlər. Mən 3 sosial təbəqəni sizə çatdıracağam, çünki 4 olanda birinci yerə yazırlar ki, firon. Firon niyə sayılmır? Çünki bir insan bir təbəqəni formalaşdıra bilməz. Təbəqə deyəndə adətən biz müəyyən çoxluğu nəzərdə tuturuq. Məsələn, orta təbəqə deyir. Yəni orta əmlakı maliyyəyə malik olan insanlar, insanlardan söhbət gedir. Bir insan bir təbəqəni yarada, formalaşdırması çox absurd bir fikirdir bu. Üç təbəqə varlı şəxslər, yəni quldarlar, azad adamlar və qullar. İndi kimlər daxil edə bilər quldarlara? Və약 dediyimiz cahillər, hərbçilər, dövlət məmurları, varlı əyanlar. Bunlar hamısı quldarlara aiddir. Yerdə qalan şəxslər yerdə olan azad şəxslər. Kəndlilər, sənətçilər, əkinçilər, maldarlar, memarlar, bunlar hamısı isə azad adamlar sinifini təşkil edirdi. Üçüncü təbəqə aidən məsələdə istismar olunan təbəqəydi bunlar qullar. Və qullar necə yaranıb olardı? Bir şey yadda saxlayaq ki, Misirdə borca görə qullar düşmə məsələsi yox idi. Misirdəki qulların əsas mənbai işğalçılıq idi. Fironların apardığı uğurlu işğalçılıq siyasəti nəticəsində Misir qullarla təmin olunurdu və qol əməyindən əsasən dövlət məbəd məbəd təsərrüfatında, sadəcə canları malikənərdə istifadə olunurdu. Əvvəllər qullara deyirdilər ölələr. Niyə? Çünki misirlilər qullara heç nə etibar etmirdilər. Onları heç bir yerdə işlətmirdilər. Sadəcə gətirib tökmüşdülər Misirə, qalmışdılar ortalıqda. Yəni bunlara bir ciddi iş tapşırılmırdı. Ona görə bunların bir işə yaramadığını görə misirlər deyirlər ki, onlar ölüldür. Piramidə tikintisi falan, yəni bu tikinti işləri genişləməz zaman artıq qulların əməyinə ehtiyac doğurur. Bu zaman qulları həmin o işlərə cəlb edirlər və misirlər artıq görür ki, hə bu qullar deməli bir işə yarayır. Ölü sözünə qabağa bir də canlı ölü canlı sözü əlavə edirlər və olur canlı ölülər. Ədə bir, bir şey vurulmaq yadından çıxdı mənim. Xırda əkinçilər və xırda maldarlar var idi ki, onlara kiçiklər deyirdilər. Yəni maldarlar, əkinçilər öz yerində, bu əkinçi maldarların da xırdaları var idi. Onlar da təbii ki, azad təbəqəyə təsir edirdilər və onlara kiçiklər deyirdilər.